Gümrükçülər daha bir uğurlu əməliyyat nəticəsində 305 kilogramdan artıq narkotik vasitə heroinin ölkənin gümrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirilməsi cəhdinin qarşısını alıblar. Cənub Ərazi Baş Gümrük İdarəsinin Əməliyyat və Təhqiqat İdarəsinə daxil olan məlumat əsasında Astara Gümrük Postunda İran vətəndaşının idarə etdiyi yük avtomobili saxlanılıb. Müvafiq sənədlərdə yük avtomobili vasitəsilə Azərbaycandan tranzit keçməklə İrandan Qazaxıstana kənd təsərrüfatı üçün avadanlıq, kötan yükünün aparıldığı qeyd edilib. Lakin sözü gedən nəqliyyat vasitəsi yoxlanarkən kinoloji it kötanların dəmir çərçivəsinə reaksiya verib və yüklər stasionar rentgen qurğusundan keçirilib. Bu zaman kötanların dəmir çərçivəsindəki boşluqda gizlədilən 598 ədəd bağlamada ümumi çəkisi 305 kilogram 289 gram olan narkotik vasitə heroin aşkar edilib. Faktla bağlı araşdırma aparılır.